Selam hürmetli şagirdler, abiturientler. Bundan sonra yani bugünden itibaren izahlarımızı test topu bir üzerinden vereceğim. Malum olduğu gibi son illerde testler liselere kabul imtihanlarında ister aşağı sınıflarda yani 5. 6. sınıflarda ister yukarı sınıflarda test topluların testlerinden istifade olunur. Bu bakımdan ben de size buradan izahlar başlayacağım vermeye. Yani tabii ki buradan verilir sualların bazıları sadece olarak sizin seviyenize uygun olarak yani yaş seviyen nazara alarak buradan testler seçilir. Ne kadar ne kadar çok test edersiniz o kadar da size rahattır. Bu baştan diyeyim yani testlerin izahlarını verirken ardıcıl olarak bütün testlerin izahını vermeyeceğim. Bazen şagirdler soru sorularını yiyemelim. Ona göre ki biz yani öz adımdan danışıyorum. Ben testleri izah etmirəm ki hazırlığa məşğul olan da müəllim size testler verir de gelip online, yani buradan YouTube'dan bakarsınız cevaplarını yazıp aparasız nedir? Yok. Bu zaman özünüzü aldatmış olursunuz. Bizim müəllim olarak borcumuz size testleri izahını vermelidir ki siz diğer testlerden rastlaşarken yani başka bir testten rastlaşarken onu çok rahat yazmağı bacarasınız. Yani yazabilirsiniz. Okay, let's begin. Morphological and semantic characteristics of nouns. İsimlerden başlayacağız biz. Take, jam, sayılan sayılmayan isimlerden. Let's get started. Birden başlayalım. Choose a line of nouns in the singular. Fact olan isimleri seçelim. Sual kitapçası sizin özünüzün olacak. Ona göre de yani istediğinizi yazabilirsiniz orada. Bazen olur şunlar ertelerini okumadan yazılır testin cevabını. Bu mümkün değil. Mutlaka ki birinci şart okumak lazımdır ve özünüz için giyinelim. Ben size testleri rahat dediğim gibi hallelemeyin yolunu göstereceğim. Yani çok üzerinde işlemleyeceksiniz. Çok da düşünmeyeceksiniz. Bakırıq A variantını bizden tek isimler istiyorlar. Giz cəmdədir, çıxartdıq. Bizim variantımız değil. Fit cəmdədir, çıxartdıq. Polis cəmdədir, çıxartdıq. Tis yine de cəmdədir, çıxartdıq. Demek ki bizim variantımız dedir. Niye? Çünkü bizden tek isim istemiştir. Okay, the second. Choose a line of nouns in the singular. Yine de tek olan isimler istiyor bizden. Scales, terazi. Terazinin iki gözü var. Daim cəmdədir. Pen friends gelen dostları cəmdədirlər. Sportman cəmdədir. Police toplu isimdir cəmdədir. Deməli mənim cavabım G variantıdır. Okay. Choose a line of nouns in the plural. Cəmdə olan isimleri seçirik. Okay. Bizə lazımdır cəm isimler. Özümüz üçün qeyd edirik ki çaşmayaq cəm isimler. Baxıram. Hər sətirdə bir bildiyim bir söz axtarıram. Goose. Qaz deməkdir, təkdədir. Deməli mənim variantım deyil. Progress, inkişafdır. İnkişaf sayılmayan isimdir, təkdədir. Okay, berry, gilə meyvə sayılmayan isim, özür istəyirəm, təkdə olan isimdir. So, ox təkdə olan isimdir. Deməli, mənim cavabım 3-də Y variantıdır. Gəlirəm 4-də. Plural, yenə də bizdən cəm isim istəyir. H, saç sayılmayan isimdir. Okay, sonra progress-də bildik bayaqları. Bundan əlavə, progress-i bilmirik, progress bilmiriksə, news var. Xəbər tək sayılmayan isimdir. Money sayılmayan isimdir. Biz bilirik ki sayılmayan isimler həmişə təkdədir. Watch months luggage. Luggage da sayılmayan isimdir. Deməli, mənim cavabım bu variantdır. 5-ə baxıram. Lines on the nouns and the plural. Cəmdə olanları seçirik. Baxırıq. Letter, məktub, təkdədir. Face, üz, sifət, təkdədir. Physics, trousers and oxen. Bunu indi izah eləyəcəm problemi. Okay, bizdən nə istəmişdir? Plural, cəm istəmişdir. Progress, bayağı dedi ki, sayılmayandır. A strawberry cherry demektir. It's not. Plural, cəm deyil, tək təlir. Trousers, ümumiyyətlə, birden aşağı, bu şahı aşağı gidiyiniz. Şalvarda, pijamada, şortda bunlar həmişə cəmdədir. Trousers, goods, mal, əmtə demektir, cəmdədir. Clothes, geyimlər, cəmdədir. Baxaq, bu sonda gördüyünüz ICS, yəni X kimi okunur. Harada bunu gördünüzsə, bilin ki, bu tək isimdir. Baxmayaraq ki, S-dən bitir. Bu daha çox elm adlarındadır. Məsələn, physics, mathematics, phonetics və s. Yəni, bu X elm adlarını bildirir. Elm və məktəbdə tədris olunan fənləri isə daim sayılmayan isimlərdir. Yəni, bu sizi çaşdırmasın. Okay, let's go on. Təvam edək. Məsələn, baxırıq 8-ə. 8-də bizə nə deyir? Fit, singular. Singular təkdə olan isimleri seçirik. İlk gözümüzə nə sataşdı? Fit, ayaqlar cəmdədir. Mice,
cəmdədir. Yəni, mənim variantımda 1 və 3 olmayacaq dəqiq çıxartdım. Bir dənə qaldı. O qədər asan test izahları. Okay. Məsəl üçün, baxaq. Onun 2-yə baxaq. Plural cəm isim istəyir bizdən. Mən bilirəm ki, news, xəbər təkdədir. Sayılmayan isimdir. Deməli, mənim cavabımda heç bir halda 1 olmayacaq. So, weather, havadır, sayılmayan isimdir. Cavabımda 3 də yoxdur. So, pudding, sıyıq deməkdir. Üzr istəyirəm, pudding elə puddingdir. Deməli, porridge sıyıqdır. Hər ikisi də sayılmayan isimdir. Süd və süddən hazırlanan məhsullar. Yəni, mənim cavablarımda 4 də olmayacaq. Qaldı bizdə 2, 6 və 7. Goods, mal, əmtə, stairs, nərdivanlar, polis də toplu isimdir. Deməli, cavabımız Y variantıdır. 14-də baxaq. Məsəl üçün, plural cəmdə istəyir bizdən. Giz zətən cəmdədir. Cavablarımızdan birdən başlayırıq. Digərlərini çıxartıq. Mən bilirəm ki, salt duzdur. Sayılmayan isimdir. Paper, kağız sayılmayan isimdir. Okey, deməli, mənim cavablarımda 2-6 olmayacaq. 2-6 olmadığına görə 14-də də cavabımız qalır bizdə D variantı. Bu qədər sən. Sonra baxaq görək buralarda nə tapa bilirik. Okay. Okay, let's continue with 19. 19-dan başlayırıq. Davam edirik üzr istəyirəm. Choose a line of now of uncountable nouns. Sayılmayan isimlərə baxırıq. Okay. Aha, bu uşaqların ən yaralı yerləridir. Sayılmayan isim axtarmaq. Məsəl üçün. Yenə də deyirik, baxırıq hər cərgədə bildiyimiz bir şey axtarırıq. Ana məsəl üçün, əgər bilmiriksə, baxırıq. River, axar çay deməkdir. Village, kənddir. Hər ikisi də sayılan isimdir. Bizdən isə sayılmayan istəyir. Özümüz üçün minus qoyun sayılmayanlara. Çıxış şərəsi qoyun. Hit, hotel, match. Tutaq ki, hiti bilmiriksə, hotel, otel bilirik, sayılan isimdir. Match, kibrit və yaxud da match deməkdir, sayılır. Okay. Bucket, sponge, süngər, dilim. Bax, heç nə yox. Slice dilimdir, bilirik. Niyə? A slice of. Bu bizdə isimdir, dilim deməkdir. Cotton, language and hand. Cotton sayılmayan isimdir. Language deyil. Languages deyirik, cəmlənir. Hands də deyirik, cəmlənir. Deməli, bunlar sayılan isimlərdir. Cavabımız nə qaldı? Rice, do you, send, goon, patient, səbir. Hikayə 20-yə baxırıq. Plural nouns istəyir bizdən, cəmdə olan isim istəyir. Baxırıq, need, this, case, call. Deməli, bunlar tək isimlərdir. Bayaqları nə dedik? X-la bitənlər tək isimlərdir. Bizdən isə cəm isim istəyirlər. Deməli, mən B-ni də çıxartdım. Goods, cheese, cheese, pendir deməkdir, sayılmayan isimdir. Yenə də gymnastics, yenə də X-la bitib sayılmayan tək isimdir. Çıxartdıq bunu, bizə çünki cəm lazımdır. Athletics, yenə də bu sayılmayan isimdir. Addır, baxmayaraq ki, burada S-dir. Atletika, chess, şahmatdır. Bu da sayılmayan isimdir. Deməli, mənim cavabım 20-də Y variantıdır. Stairs, biləkənlər, nərdivan, shoes, ayaqqabı, teeth, dişlər. Cavabımız Y variantıdır. Okay. So, let's see. Okay. Uşaqların, şagirdlərin ən çox səhv elədiyi hissə bax budur. Bunu izah edəcəm sizə ətraflı. Çünki correct variant, doğru variantı seçirik. Yadınıza bir şey saxlayın. Əgər bizə, daha ki, advice-dən söhbət gedirsə, baxıram ki, hamısında advice var. Deməli, burada nəsə problem var. Bir, birinci istəyadda saxlayıram, yadıma salıram. Advice necə isimdir? Sayılmayan isimdir. Sayılmayan isimdirsə, özü üçün barmağınızda qatlayın. Sayılmayan isimdirsə, nə olmaz? E artiklı qəbul etməz, N artiklı qəbul etməz. Deməli, mən ikidən çıxartdım. Sayılmayan isimdirsə, cəmlənməz. Sayılmayan isimdirsə, qarşısına rəqəm əlavə etməz. Deməli, mən 2 ilə 3-ü çıxartdım. Cavabımız nə oldu? 1, 4. 24-də baxırıq. Necə istəyək məlumə? Bəs, axı dediniz, E artiklı olmaz. Burada E artiklı var. Bu E artiklı yəddə saxlayın. Bax, bu ifadə varsa, nümerativlər varsa, a piece of, a slice of, a bunch of, of-la bağlanan ifadələr varsa, baxın, buradakı piece tikə parça deməkdir. Bu, öz-özlüyündə isimdir. Burada gələn artikl heç biri, baxın, a piece of ifadəsində, a slice of ifadəsində gələn artikllar, bax, buraya aidiyyatı yoxdur. Yadda saxlayın, yalnız bax, bu hissəyə aidiyyatı var.
piece'e göre işlenip advice'e göre değil. Niye? Çünkü of'a kadar bir ifadedir bu. Mesela baxırıq 24'e. A piece of furniture. Bir, baxıram furniture sayılmayan isimdir. Sayılmayan isimdirsə article barmağımızı ümumi üçün qatırıq. Article qəbul etməz. 4'ü çıxartdım. Qarşısında rəqəm qəbul etməz və cəmlənməz. Deməli, 3'ü də çıxartdım. Cavabım mənim avtomatik olaraq 1 və 2 olur. Yenə də baxırıq. Yenə də yadda saxlayın. Baxın, a piece of, a slice of kimi ifadələrdə. Bundan əlavə çoxdur. A bar of, a bunch of çoxdur ifadələr. A piece of yadda saxlayırıq. Yenə də deyirik ki, bu ifadə varsa, of-lu ifadələr varsa, burada duran artikl yanındakı ismə aiddir. Bax, bu isimdən heç bir əlaqəsi yox. 1, 2. Bilirik ki, some özündən sonra sayılan cəmi isimdə istifadə edə bilər, sayılmayan isimdə. Buna görə də cavabımız 24-də 1 və 2-dir. 25-ə baxırıq. Uncountable noun, sayılmayan isimlər. Yəni, özüm üçün çıxış işarəsi qoyuram. Sayılmayan isimə baxmaq üçün. Okay, potato, kartof deməkdir, sayılan isimdir. Okay, forest, meşədir, sayılan isimdir. Sonra, hand, art, street, üçü də sayılan isim, öndir. Okay, incəsənət, daha doğrusu, hand, street, sayılan isimdir. Okay, the happiness, freedom and peace, doctor, sayılan isimdir, bizdən sayılmayan isim. Xoşbəxtlik saya bilmirik, freedom, azadlıq saya bilmir. Peace, bax bu peace-lə bayaqları rastlaşdığımız peace-ləri səhv salmayın ha. Mənim yazdığım tikə parça deməkdir, bu isə sülh deməkdir, sülh sayılmır. Deməli, mənim cavabım D variantıdır. 26-ya baxırıq. Uncountable, yenə sayılmayan isim istəyir bizdən. Toy, oyuncaq, map, xəritə sayılır. Eye, shirt, sayılır. Göz və köynək sayılır. Okay, age, answer, army. Army ordudur, answer cavabdır, sayılan isimlərdir. Kitchen, bottle, mətbəx və butulka sayılan isimlərdir. Deməli, mənim cavabım C. Blood, butter and perfume. Blood, gun, butter, yağ, perfume, ətir deməkdir, sayılan isimlərdir. Davam eləyək. Ən çox oflu ifadələrdən izahlar vermək istəyirəm. Uşaqlar orada çalışır. 32-yə baxaq uşaqlar. 32-də bizə nə deyir? Choose sentences with the nouns in the plural. Cəmdə olan isimləri seçirik. He made a note in his son's diary. Okay, burada heç bir cəm isim yoxdur. Plural. Deməli, bir variantını çıxartdıq avtomatik olaraq. Aha. We see five women. Yes, that's right. Okay, iki doğrudur. Deməli, cavabım iki ilə davam edəcək. Let me take your map. Burada cəm isim yoxdur. Map xəritədir. Təkdir. She opened the boxes and saw a lot of toys there. Okay, dörd də var. Təbii ki. Boxes, toys. Give me those apples. The child took the ball and went out in the yard. Burada tək isimdir hamısı. Ona görə də cavabımız 2, 4 və 5. 2, 4 və 5 D variantıdır. Davam edirik. Okay, let's see. Biraz çətin hissələrdən rastımıza çıxsın ki, biz onu yazaq. Okay, 44-də baxaq uşaqlar. Bəzən şikayətlənirsiniz ki, müəllimə niyə ardarda izah eləmirsiniz? Ardarda niyə izah eləyim ki, uşaqlar? Mən sizə çətindən düşəcəyiniz, çətini çəkdiyiniz testlərin izahını verirəm. Yenə də təkrar-təkrar deyirəm, şərhlər yazanda çox xahiş edirəm, bir az diqqətli olun, nəzakətli olun, qarşınızdakı müəllimdir. Okay, choose the lines of uncountable nouns, sayılmayan isimlərin cərgəsini seçirik. Hobby, journal, chalk. Chalk bilirik ki, təbaşır deməkdir, sayılmayan isimdir. Hobby, hobbies deyə bilirik, biz cəmləyə bilirik. Buna görə də hobby çıxartdıq, yəni biri çıxartdıq. Bir olan variantlarımızı çıxardıq. Progress, furniture, permission. Bunlar üçü də sayılmayan isimlərdir. Yes. Bu arada cədvəl əzbər bilmək lazımdır. Sıralamaları sayılmayan isimləri. Nail, plane. Plane, təyyar edəmədir. Laptopda bildiyiniz kompüter. Nail də dırnaq. Deməli, mənim cavabımda 3-də yoxdur. 3-ü də çıxartmış oldum. Milk, play, kettle. Kettle, play, oyun. Kettle, top, çaynik deməkdir. Sayılır. 4-ü də çıxartdım variantlarımdan. Health, kindness, music, hope, dream and bottle. Bottle sayılan isimlərdəndir. Okay. Buna görə də cavabımız 2 və 5. 44-də, yəni Y variantı olmuş oldu. Okay. Let's see.
Devam eləyək. Qəhətdi. Aha. Uncountable sayılmayan isimler istəyir bizdən. Body sayılan isimdir çıxartdıq. Church, kilsə deməkdir. Roof, özür istəyirəm, root, kök deməkdir sayılan isimdir. Okay, rubbish, honey, honey, sadness. Okay, salt, soap, tailor. Tailor sayılan isimdir bizdə. Tribe, o medir sayılan isimdir. Cevabımız 47-də eləyəcək B variant. Rubbish, zibil, honey, bal, sadness, gəmginlik. Okay, so let's continue. Devam edeyim. Devam edeyim. 54. En çok şagirdlerin çalıştığı hisse. 1. Baxırıq. Bu, bax, bu tipte ida cümlelerinde neye dikkat edirik? Birinci xəbərimizə baxırıq. Xəbərimiz is'dir. Yəni təkdədir. Təkdədirsə mən automatik olarak yəni, 3'ü cəm olanı çıxartdım. Yəni mənim cevabımda 3 yoxdur. Sonra gəlirəm. Bayaqları biz nə dedik ki, e burada of ifadəsi varsa, e burada yanındakı birbaşa ismi aiddir. Yəni piece aiddir. Information ilə əlaqəsi yoxdur. Deməli, əgər bu is təkdirsə, deməli mən bayaqlar dediyim kimi burada cəm istifadə edə bilmərəm. Deməli mənim cavabım 1 və 4-dür. 1 və 4 A variantı doğrudur. Okay, buradan tərəfə yəqin ki, hamısını izah eləmiş olacağam. Okay, the same. 55-ə baxırıq. Yenə də is var uşaqlar. Baxaq, is varsa müəllim nə dedi? Dedi ki, cəm isimləri çıxardırıq. Yəni, A variantını çıxartmış oldu. Gəlirik bildiyimiz bir şeyə. Deyə, maral, marallar deməkdir. Təki cəmi eyni olan isimdir. Bəs yaxşı, mən necə biləcəyim ki, bu təkdədir, yoxsa cəmdir? Yadda saxlayın. Qarşısında E artiklı varsa, deməli təkdir. E artiklı yoxdursa, yoxdursa, deməli o artıq cəmdədir. Burada isə iz var, e artikli yoxdur, deməli bu cəmdir, bizə lazım deyil. Okay, interesting story, maraqlı hekayə. Story sayılan isimdir, yadda saxlayıb, nə olur olsun, əgər isim saylanırsa, o mütləq və mütləq e və yaxud da an artikli, an və yaxud da e artikli olmalıdır. Yəni, bu variantı da artikli yoxdur deyə səhvdir. A sweet jam, jam, mürəbbə, jam deməkdir, sayılmayan isimdir, qarşısına artikli heç vaxt olmaz. Yəni, cavabımız C variantıdır. Porridge sayılmayan isimdir. Ona görə də artikl istifadə etmək. Gəlirik 56-ya. There was news that made the children happy. There was news that made children happy. Okay, let's see. News var burada. Xəbər var. Xəbər bilirəm ki, sayılmayan isimdir. Sayılmayan isimdirsə, E artiklini çıxartmış oldum. Çünki, niyə? Bax, burada deyə sizə müəllimə, burada da var. Bəli, burada da var, amma burada nə var? Of var. Burada isə yoxdur, deməli olmaz. Avtomatik olaraq 3 variantlarını mən çıxartmış oldum. Yəni işimi biraz asanlaşdırdım. Cavabımız A ilə B-nin arasında qaldı. Baxıram, E artikli var, amma burada cəmlənib. Deməli bir də səhvdir. Deməli mənim cavabım nə oldu? B variantı. Some news deyə bilərəm, a piece of news deyə bilərəm. Two o varsa, deməli burada pieces olmalıydı. Biz nə dedik bayaqlar? Dedik ki, piece tək isimdir. Cəmlənə bilər, təkdə də işlənə bilər. Yəni, 5-i çıxartmış olduq cavablarımızdan. Davam edirik. Okay, 59-a baxırıq. The Browns bought wonderful something yesterday. Brownlar ailəsi dünənləri möhtəşəm mebel parçası aldı. Və yaxud da bir parça mebel aldı. Nəyəsə ki, mebel alıblar axır ki. Okay, let's see. Şagirdlərə mən bu cümlələri dəfələrlə oxuduram ta ki səhvlərini və yaxud da ötürdüklərini özləri dərk edib, yəni görənə qədər. Bir, fönicə sayılmayan isimdir. Ağlımıza ilk gələn sayılmayan isimdirsə cəmlənməz. Çıxartdıq. Cəmlənməz. Çıxartdıq. Baxıram. Okay. Pieces varsa, pieces varsa. Bax, burada bizim bitdi ədənə ötürdüyümüz hissə var. E artiklı var. E artiklı varsa, mən burada pieces yaza bilmərəm. Fönicən özünü də qoya bilmərəm. Əgər mən bura tutaq ki, fönicə sözünü qoysam, e, wonderful fönicə deyə bilmərəm. Çünki fönicə birbaşa artikl qəbul eləmir. Amma piece mütləqdir ki, ofla işlənibsə artikl olmalıdır. Deməli, cavabımız C variantıdır. 60-a baxırıq. It was such a useful. Yenə də e artiklını gördük. Gəldim information-a. Information sayılmayan isimdir. Sayılmayan isimlər cəmlənməz. Qarşısına rəqəm almaz.
Okay. Deməli, mən iki variantı çıxartmış oldum. E artıklı ilə işlənməz çıxartdım. E artıklı varsa P'siz olmaz. Çünki E birdir, P'siz cəmdir. Deməli, mənim cavabım neymiş? B variantı. Let's continue. Devam edirik. 61'e baxırıq. 61'de. Advice, advice, chocolate, chocolate. Advice sayılmayan isimdir. Yenə də barmağımızı qatlayırıq. Advice sayılmayan isimdir. Cəmlənməz. Artikel qəbul etməz. Qarşısına rəqəm almaz. Deməli, bir variantını çıxartdıq. İşimizi rahatlaşdırdıq. Okay. Sonra gəlirik nəyə? Several. Bu testlərin biraz fərqliyi ondan ibarətdir ki, ikinci, üçüncü yerdə olan qraməni birinci verirlər bizə. Several, a few, biz bunu keçəcəyik sizinlə quantifiers. Bölməsində kəmiyyət bildirən sözlərdə. Amma yenə də nəsə ki, gəlib düşüb bura. Okay, several özündən sonra həmişə cəm isim qəbul edir. A few, few özündən sonra yenə də cəm isim qəbul edir. Deməli, a few ilə several özündən sonra isimləri cəm də qəbul elədiyi üçün bu variantlar səhvdir. Deməli, bizim cavabımız 2 və 3-dür. Yəni, doğru cavabımız A variantıdır. 62-yə baxırıq. There is information. Baxdıq, information sayılmayan isimdir. Bayaqları dediyimiz kimi. Sayılmayan isimdirsə, E artiklı birbaşa qəbul etməz. Yəni, 4-ü çıxartdım cavabından tez bir zamanda. Okay. Sam bayaqları da qeyd elədi, dedi ki, sayılmayan isimlərdən işlənir. Deməli, bir mənim cavabımda var. Two pieces, several. Several nə dedik? Several özündən sonra cəmdə olan isim işlədir, amma information sayılmayandır. Deməli, mən 5-i də çıxartmış oldum. Cavabım nə oldu? Cavabım oldu. B variantı. Deyəcəksiniz ki, ay müəllimə, bəs axı dediniz two pieces ola bilər, yenə də deyirik ola bilər. Amma xəbərimiz cəm təkdədir. Is varsa, biz 2 deyə bilmərik. Buna görə 3-ü də çıxartmış olduq. 63-ə baxırıq. Yenə də advice sayılmayan isimdir. Lemon to information fünç. Okay, let's see. A piece of ifadələrində E olması doğrudur. Yəni, bu bir doğru variantdır. Deməli, bir olmayan variantları çıxartdıq. Sonra gəlirik. Information necə isimdir? Sayılmayan isimdir. Cəmlənməz, artikel qəbul etməz, rəqəm almaz. Deməli, 3 yanlışdır. 3-ü də çıxartdıq. Some pieces, a few. Bayaqları nədir uşaqlar? A few özündən sonra isimləri cəm istəyir. Deməli, few drops olmalıdır. Deməli, cavabımız nə oldu uşaqlar? Bir doğrudur. Aha, 2-yə baxırıq. E, 2-ni ötürmüş. E var, amma slices S qəbul edib. Bir dilimlər deyə bilmərik. Ona görə 2 də səhvdir. Cavabımız 1 və 4 B variantıdır. 64-cü testə baxırıq. Okay. Gözümüzə ilk gələn nə oldu? E var, pieces olmaz. Deməli, 2-ni çıxartdıq cavablarımızı. 2 getdi. Aha. Advice sayılmayan isimdir. Artikel qəbul etməz, cəmlənməz, rəqəm qəbul etməz. Deməli, mən 4-ü də çıxartmış oldum. Zaten 4 çıxmışdı. A few bayaqları dedik ki, özündən sonra, burada da qeyd elədi, özündən sonra isimləri cəm qəbul eləməlidir. A few sacks. Aha. Yəni, mən 5-i də çıxartdım. Cavabımız D variantı. Davam eləyək. Deməli, 65-də baxırıq. 65-də bizə nə deyir? Pieces of music and number of traffic inspectors. Okay, özümüz üçün də testlərə baxarkən qeydlər götürə bilərsiniz. A number of ifadəsi biraz tərs məna verir. Yəni, ifadə of-la birləşərsən. A number və the number of. Yəni, a number-nin əvəzinə, a-nin əvəzinə the number of da görə bilərsiniz. Burada biraz tərsinə işləyir. D olanda olur bizdə tək. A number of isə cəmdir. Yəni, özündən sonra cəm istəyir. Bunu özü üçün bir yerə qeyd eləyin. Yəni, bu ifadə, a number of ifadəsi biraz tərsindədir. Yenə də təkrarlayıq, a number of ifadəsi özündən sonra daim cəm istəyir. Deməli, baxıram buraya. A var, loves olmaz. Üç variantını çıxart. Üçü çıxartdıq içərisində. Okay. Yenə də bayaqları dedik. A number of özündən sonra cəm istifadə edən götürməliyidir. Buna görə 4-ü də çıxartmış olduq. Cavabımız 1 və 2. 66-ya baxırıq. A bunch of banana.
Burada bir şey yadda saxlayaq uşaqlar, bir şeyə diqqət yetirək. Birincisi gəlin bildiyimiz bir şeyə baxaq. E artiklı var, S qəbul edilməzlərimiz. Deməli, 4-ü çıxartdıq. Two varsa boxes olmalı, yəni 2 varsa isim cəmləməlidir. Avtomatik olaraq cavablarımızdan 4 və 5-i çıxartdıq. Cavabımız 2 və 3-dür. Bu dəqiq. İndi baxaq görək müəllimə bizə nəyə görə izah etmişsin ki, bir yanlışdır. A bunch of bananas, bir banan deyirlər də, bir toma, bir də bilim salxım banan deyirik. Biz bunu Azərbaycan dilində bəli elə deyirik. Amma ingilis dilində belə bir məna gətirir, məna kəsb edir ki, bir banan komasında bir dənə banan yoxdur, banan çoxdur. Buna görə də a bunch bir koma, bir topa deməkdir. Bir topa, bir koma, belə banan, bir topa, bir salxım belə banan deyərkən nəzərə alın ki, o bir dənə deyil, yəni çoxdur. Buna görə də a bunch of-dan sonra isimlər həmişə cəmdə gəlməlidir. Deməli, bir buna görə yanlışdır, səhvdir. Deməli, cavabımız 2 və 3-dür. Davam edək. 67-yə baxırıq. We have got, okay, information sayılmayan isimdir. Nə dedik? Sayılmayan isim cəmlənməz. Sayılmayan isim artikl qəbul etməz. Okay. Yenə də cəmlənməz. Bunu da çıxartdıq. Piece varsa, təkdədirsə, mütləq e artikl olmalıdır. Yoxdur. Deməli, two pieces of information. D variantı doğrudur. 68 bayaqları izah elədi. Yenə də baxırıq. Is var cümlədə. Deməli, söhbət nədən gedir? Təkdən gedir. Tək ağlımıza gəldi, mən sözünü gördük, çıxartdıq. Niyə? Çünki mən kişilərdir, cəmdədir. Various kinds of music. Müxtəlif növdə musiqilər. Müxtəlif musiqi növləri, belə deyək. Various kinds, deməli, bu da cəmdə olduğuna görə 68-də Y variantında çıxartdıq. Aha, davam edirik. Information, big fish. Fish deyədir, bunlardır, bayaqları qeyd elədik, shipdir. Təki cəmi eyni olan isimlərdir. Necə bilərik təkdədir, cəmlədir? E varsa təkdir, yoxdursa, deməli, cəmlədir. Yoxdur burada E artiklı, deməli, bu cəmlədir. Advice, məsləhət deməlidir, E artiklı ilə işlənməz. Çünki sayılmayan isimdir. Cavabımız B variantıdır. 69-a baxırıq. Correct variant, doğru variantı bizdən istəyirlər. Let's see, baxaq. E artiklı var, plates olmaz. Bir boşqablar deyə bilmərik. Okay, two varsa isimimiz cəmlənməlidir. Bəzən çox xırda bir detallar var ki, onu uşaqlar gözdən qaçırdırlar və sonra problem yaranır. Several dedik ki, bayaq özündən sonra isimləri cəmdə istəyir. Cəmdə olmalıydı. A few özündən sonra yenə isimləri cəmdə istəyir. Cəmdə olmalıdır. Deməli, cavabımız B variantı qaldı bizə. 70-ə baxırıq. I've bought this year. Mən bu il almışam. Baxaq görə nə alıb. Furniture. Sayılmayan isimdir. Sayılmayan isimdirsə cəmdə işlənməz. Rəqəm qəbul etməz. Artikl qəbul etməz. Artikl qəbul etməz. Bayaqlar dedik ki, uşaqlar F-i özündən sonra isimləri cəm istəyir. Amma fönicə sayılmayan isimdir. Daim təkdədir. Deməli, mən A variantını çıxartdım. Another, fönicə, many. Many özündən sonra isimləri cəmdə istəyir. Buna görə D variantını çıxartdıq. Another özündən sonra sayılmayan isim qəbul etmir. Çünki içərisində an artiklı da var. Y variantına baxıraq, a few özündən sonra isimləri cəmdə istəyir. Bəli, doğrudur, deməli, Y variantı doğrudur. Əslində qalanda çətin deyil də, uşaqların sadəcə olaraq biraz qarışdırdığı mövzulardandır. Okay, let's see. 70-ə baxıq, 73-ə daha doğrusu. I'm sorry, but I've... Üzr istəyirəm, amma mənim varımdır. Okay. Two more, two varsa questions olmalıdır, çünki isim cəmdədir. A little question, balaca suallar olmur. Zətən burada A artiklı var, ona görə questions cəmlənə bilməz. One more question, one bir deməkdir, daha bir sualım var, buna görə isim tək olmalıdır. A few özündən sonra isim cəmi istifadə eləməlidir, buna görə də cavabımız mənim bir sualım var. I have a question, cavabımız C variantıdır. 74-dən davam edirik. Okay, 74. Okay, countable nouns, sayılan isimlər istəyir. I'm very much interested in biology. Biologiya məktəbdə tədris olunan fəndir.
Məktəbdə tədris olunan fənlər isə sayılım, yəni isimlərdir. Bizdən isə countable. S üstə gəlir, yəni sayılan isim istəyir. Girls are always fond of dolls. Dolls gəlinciklər, qızlar da sayılır. Deməli, iki mənim cavabım da var. Çox vaxt uzatmadan digərlərini saxlayıb anən buya baxıram. Azərbaycan is rich in oil and cotton. Nə oil, nə də cotton sayılım, yəni isimdir. Bunlar sayılmırlar. You can see a lot of domestic animals. Animals, heyvanlar sayılırlar. Cavabımda 4 var. Give me a little mineral water. Water sayılmayan isimdir. 5 yoxdur mənim cavabımda. You need some fresh air. Air sayılmayan isimdir. Hava olmaz mənim variantımda. Deməli, mənim cavabım 2 və 4 B variantıdır. Davam edək. Okay, 75-ə baxırıq. Aha, 75-də bir neçə qrammatika toplaşıb burada. Okay, birinci başlayırıq pronounla. Baxaq, these doctors, these cəmdədir. İşarə əvəzliyi, demonstrative pronouns, işarə əvəzliyi cəmdədirsə, isim də cəmdə olmalıdır. Yəni, isim də cəmdədirsə, işarə əvəzliyi cəmdə olmalıdır. These təkdədir, doctors cəmdədir, olmaz. These doctors, yes, these cəmdədir, doctor təkdədir, olmaz. These doctors doğrudur. İndi gəlin, biraz da davam irəlilədik. These doctors advice. Bu həkimlərin məsləhəti. Okay. Deməli, həkimlərin eşitdiyiniz qədər ilə burada possessiv var, yəni yiyəlik var. Apostrof olmalıdır, amma burada yoxdur. Deməli, biz bunu çıxartdıq. These doctors advice help me. Help me. Baxın, uşaqlar. Yadda bir şey saxlayın. Bu yiyəlik halın izahlarına keçəndə mən deyəcəyəm sizə ətrafına, amma yenə də deyirəm, yəni bir yerə qeyd edin. Əgər cümlədə apostrof s varsa, bizim yəni xəbərimiz həmişə apostrof s-dən sonra gələn ismə aid olur. Yəni nəticə etibarilə, mən həmişə öz şagirdlərimə deyirəm, nəticəyə bax. Nəticə etibarilə söhbət nədən gedir? Bu həkimlərdən deyil, bu həkimlərin məsləhətindən söhbət gedir. Nəticə etibarilə biz məsləhətdən danışırıq. Advice-dən danışırıq. Advice də bizə helps eləyir. Niyə? Çünki advice üçüncü şəxsin təkidir. Ondan sonra fail daim üçüncü şəxsin təkində olmalıdır. Yəni, ya is olmalıdır, ya s olmalıdır, ya was olmalıdır, ya has olmalıdır. Okay. Niyə doğru deyir? This doctor's advice helps me. Niyə? Nəticə itibarilə söhbət həkimlərdən deyil, həkimlərin məsləhətindən gedir. Həkimlərin məsləhəti mənə çox kömək olur. Çox kömək edir. Deməli, cavabımız bizdə C variantıdır. 76-ya baxırıq. To the correct sentence. Doğru cümləni seçdirir bizə. The police. Police toplu deməkdir. Toplu halda olan isimdir. Polislər deməkdir. Cəmdədirsə has olmaz. Buna görə A variantdan çıxartdıq. If the police come here again, I will call you. Baxırıq. Doğrudur. The police helps. Olmaz. Niyə? Çünki polis toplu isimdir, cəmdədir, fiil heç vaxtı s qəbul etməz. Bəzən uşaqlar qarışdırırlar, fiil s qəbul eləyəndə tək değişlənir. Bu isim deyil, isimlər s qəbul eləyərkən cəmlənilər. The police was olmaz, niyə polislər deyir, were olmalıydı. The police is olmaz, the police are olmalıdır. Deməli, mənim cavabım B variantı doğrudur. Sonra gəlirik 77-yə. Okay. Okay, in the plural. Cəmdə olan isimlər istəyir. Birds sing merrily in the streets and gardens. Hamısı cəmdədir. Bizdən də nə istəyir? Cəm. Cəm isim istəyir. Deməli, bir mənim doğru cavabım var. Okay, let's see. The children are doing their exercises. Children cəmdədir. Exercise cəmdədir. Deməli, iki də mənim doğru cavabım. Okay, let's see. My sister's daughter. Mənim bacımın qızı. Mənim bacım da bir dənədir, qız da bir dənədir. Deməli, deyəcəksiniz ki, mənim axı burada iki dənə isim var. Yox, və bağlansaydır, mübtədamız cəm ola bilərdir, amma burada bizə cəm isim istəyir. I've read today's newspaper, bugünün qəzetini oxumuşam. Yenə də təkdədir. I think you have seen Shakespeare's Othello. Okay, burada da cəmdə heç bir şey yoxdur. Cavabımız C variantıdır.
Let's continue. Devam edelim. Baxaq biraz çətinləşir deyəsən testlerimiz. Okay. 78'e bakırız. That sport one. Dayalar dedik ki, isimden işarə vəzikləri bir-birinə uyğunlaşmalıdır. That təkdədir. Sportman cəmlənir. Uyğun deyildir. This cəmlədir. Man cəmlənərkən man olur. Heç S qəbul etməz. These sportmen are volleyball champions. These sportsmen are volleyball champions. These təkdədir. Sportman cəmlədir. Yaxşı, işarə vəzliyinin təkdə olduğunu hardan bildim? Baxın uşaqlar. Bu da bir məndən sizə necə deyirlər? Türklər demişkən kömək. İşarə vəzliyinin tək cəm olduğunu hardan bilərik? Əgər tərkibində bir dənə sait varsa, deməli o təkdədir. İki dənə sait varsa, deməli o artıq cəmdədir. Bu təkdədir, bu cəmdir. Olmaz. Qaldıq biz C ilə D-nin arasında. Okay, champions, çempionatlar deməkdir. So, cəmdədir zaten. Buna görə də mən burada E artikli verə bilmərəm. Deməli, mənim cavabım 78-də D variantıdır. Okay, 79-a baxırıq. The same. Okay, let's see. 79-a baxırıq. Those young women. Those cəmdədir. Haradan bildim? İki dənə sait var. Women have a very nice children. Okay. Children cəmdədir. Qarşına E artikli qoya bilmərəm. Baxın, görün necə gizlənib burada. Amma biz yaxşı diqqətlə baxırıq deyim, onu gördük. Deməli, bu cavab səhvdir. Okay. That young woman. That təkdədir. Bir dənə sait var. Woman cəmdədir. Olmaz. Those young women have very nice children. Seems nothing wrong. Görünür, heç bir şey səhv yoxdur. Yəni, hər şey qaydasındadır. Those young women. Woman, man, woman. Bunlar kökündən dəyişən isimlərdir. Heç vaxtı qəbul etməzlər. D variantı yanlışdır. Those young women. Those cəmdədir. Haradan bildim? İki dənə sait var. Woman isə təkdədir. Olmaz. Deməli, cavabımız C variantıdır. Davam edirik. Okay, 80-ə baxırıq. To the correct sentence, doğru cümləni seçirik. There was no furniture. Furniture-yə baxırıq. Mebel sayılmayan isimdir. Nə demişik? Cəmlənməz. Göndərdik. They were. Furniture daim xəbəri təkdədir. Burada isə were var. Was olmalıydı. They are no furniture təkdədir. Are olmaz, is olmalıydı. Furnitures cəmlənməz sayılmayandır. Deməli, mənəcən ə qaldı uşaqlar. Y variantı qaldı. 81. Susan decided to give something to her pupils before starting the lesson. Susan qərara gəldi ki, dərsə başlamamışdan öncə uşaqlarına, şagirdlərə nəsə versin. Baxaq, görə nə verir? Oh, good advice. Məsləhət. Məsləhət sayılmayan isimdir. Artıq özünüz də yerdən deyə bilərsiniz ki, nə olmaz? S qəbul etməz. Okay. Rəqəm qəbul etməz. Aferin sizə. Article qəbul etməz. Deməli, uşaqlar nə qaldı cavab? 81C. Biz artıq sizinlə testləri əzbərləmədik. Qayda əzbərlədik. Test əzbərləmək olmaz uşaqlar. Bu sizə heç bir halda kömək olmayacaq. Davam edirik. 82-yə baxırıq. Okay. The same. These students. These təkdədir. Students cəmdədir. Hardan bildik? Çünki bir dənə sayıq var. These cəmdədir. Students. Doğru. These students var. These students. Yes. These students. Aha. İki dənə sayıq var. Cəmdədir. Amma student təkdədir. Deməli, Y variantını çıxartın. These students' answers are better than yours. These students' answers. Aha. Burada yəlik var artıq. Possessive var. Bu tələbələrin cavabları. Tələbələrin. Ün, in, un, ün eşidirəm mən. Deməli, burada mənim apostrofum olmalıydı, amma yoxdur. Səhvdir. This, this, this. Təkdədir students answer. Bu tələbənin cavabı, bəs niyə are? Axı, bir dənə cavabdan söhbət gedir. Deməli, mənim cavabım bu variantıdır. 83-ə baxırıq. Bayaqları gördük biz bundan. What he has bought. Information sayılmayan isimdir. Başladıq. Sayılmayan isimdirsə cəmlənməz. Sayılmayan isimdirsə artikl qəbul etməz. Sayılmayan isimdirsə artikl qəbul etməz. Cəmlənməz. Deməli, mənim cavabım nə oldu? B variantı. Aferin, bizə öyrəndik. Okay. Noun in the plural. Cəmdə olan isimlərə baxırıq. Burada this, student, hamısı təkdədir, çarptıq. Deməli, cavabımda bir yoxdur. There is a bus stop just over there.
Okay, bus stop. Yes, that's right. Doğrudur. İki var cevaplarımızın içinde. Our neighbors, neighbors Cem dedir. Bizden ne istiyor? Aa, bizden Cem isim istiyormuş. I'm sorry, let's come back. Aha, geri kaydak. Görev, plural Cem de istiyor bizden. Okay, that's not our variant. Bu iki bizim cevabımız değil. Üstelik. Tak. Our neighbors had problems. Neighbors problems Cem nedir? Demek üç doğrudur. Üç bizim cevabımız da var. Mary's umbrella, Mary'nin çatırı. No, there is no plural. The forest and woods. Ya doğrudur. Beş. Forest Cem'dedir, woods Cem'dedir, birds Cem'dedir, songs Cem'dedir. Her bir şey Cem'dedir. Demek ki benim cevabım 3 ve 5. İyi variant. Okay, dikkatsizliği bizi uçuruma aparabilir. 85'e bakalım. Correct sentence. They were ships. Ship tek cemeyin olan isimdir. Hiç vakti cemlenmez. Was many. Many sheep. Many özünden sonra ismi cem isteyir. Cemdedirse was olmaz. They were ships. Ships tek cemeyinidir. S kabul etmez. A few özünden sonra cem isim isteyir. Demek ki burada was olmamalıdır. A few varsa artık ship cemdedir demektir. O zaman bu olmalıdır. Demek ki bizim cevabımız 85'te B variantıdır. 86'ya bakalım. 86'da choose a correct oh, sentence. At the end of the year, most students have a lot of work to do. İlin sonunda talebelerin göresi çok işi var. Olur. At the end of the year, most students have many work to do. Work sayılmayan isimdir. Many'den işlenmez. B variantını çıkarttık. Few özünden sonra ismi Cem değiştir. Work sayılmayan isimdir. Çıkarttık. Students have at the end of the year most student. Most student yok. Ekser talebe yok. Ekser talebeler olmalıdır. Okay. At the end of the year most students have much works. Work ise o halde sayılır ki eser mənasında işlensin. Burada ise eser mənasında değil. Şagird eser tabii ki yazabilir. Ama zaten eğer burada eserlerdirse maçla işlenmez. Maçla işlenirse de work tek olmalıdır. Demek benim cevabım A variantıdır. 87 buna ait eləmişik bir yerine bakırıq. What he has made. Mistake, səhv deməkdir. Sayılan isimdir. Bu arada deyim sizə. Okay. E artıklı varsa mistakes işlədə bilmərik. Yəni mən dördləri çıxartmış oldum cavablarımdan. Okay. Foolish mistake. Əgər bayaqları testimizi ilk başlayanda nə dedik? Əgər sayılan isim varsa və həmin isim təkdədirsə, mütləq ki onun qarşısına artikl olmalıdır. A foolish mistake. Yəni burada yoxdur. Cavabımız 1 və 2, yəni 87-də C variantı doğrudur. 88-ə baxırıq. What they are? They are cəmdədir. Okay. Baxaq görək nə olur. Yazmaya bilərik. Music sayılmayan isimdir. Are isə cəmdədir. Olmaz sayılmayan isimlər həmişə təkdə olur. Deməli mən cavablardan 3 variantını çıxartmış oldum. Well, what well-dressed men they are? Men cəmdədir. Cəmdədir. Deməli, bu doğrudur. Fat sheep. Biz nə demişik? Sheep-in qarşısında e artiklı varsa, deməli, o təkdir. Burada e artiklı yoxdur. Deməli, o cəmdədir. A nice pair of shoes. Important pieces of news. What a nice pair of shoes they are. Okay, guys. Burada baxırıq, baxın. Are var. Deməli, bu cəmdədir. Burada söhbət a nice e artiklı var burada. Deməli, bu artıq təkdir. Sizi shoes aldatmasın. Biz nə demişik? Of-la bağlanan ifadələrdə, bax, əsas hissə birinci tərəfdədir. Yəni, a nice pair, bir cüt ayaqqabıdan söhbət gedir. Bir cüt gözəl ayaqqabıdan. Yəni, nə deyil? Bir cüt. Amma burada nə var? Ar var. Deməli, mən heç bir halda ikini götürə bilmərəm. Deməli, mənim cavabım B variantıdır. 89-a baxırıq. Xəbərimizə baxırıq. Is. Deməli, burada hər nədirsə tək olmalıdır. Tez gözüm sataşır nəyə? Mən cəmdir olmaz. Eyes cəmdədir olmaz. Niyə? Çünki hər ikisi də cəmdədir. Sonra gəlirik ship-ə. Biz nə dedik? Ship o zaman işlənə bilər ki, qarşısına e artiklı var. Yəni, izlə işlənə bilər. Burada isə e artiklı yoxdur. Deməli, mən qaldım aynə B-nin arasında. A pleasant place, an important news. News sayılmayan isimdir. Sayılmayan isim qarşısına artikl almaz. A pleasant place, xoşa gələn bir yer. Of course we can use, əlbəttə ki. Okay, let's continue. Okay,
Ses 90'a ne deyir bize? How big or bakıram burada are cemdedir. Okay. Wave. Choose it correct. Doğru variant deyir bize. 90'a baxaq. Deməli. Wave dalga deməkdir. Burada isə bizə cem istəyir. Deməli, mən bunu yaza bilmərəm. Duck ördəkdir. Təkdədir. Okay. Success uğur sayılmayan isimdir. Biz qalırıq B ilə Y-nin arasında. B ilə Y-nin arasındakı fərq nədir? Bunlar nida cümlələrdir. Nida cümlələrində belə bir şey var ki, how olan cümlələrdə mütləq bir ki, D artiklı işlənməlidir. Buna görə də cavabımız Y deyil. How big the fish are? Balıqlar necə də böyükdürlər? How big the children are deyə bilərdik, amma D artiklı yoxdur. Buna görə də cavabımız B variantıdır. İsimdir, amma sonraki testlərin öncədən verirlər. Anyways, neyse. 91'e baxırıq. They are yine de cəmdədir. Cəmdədirsən, mən baxıram ki, nə götürə bilmərəm. Okay, useful news. News sayılmayan isimdir. Sayılmayan isimdən cəm işlənə bilməz. Petrol sayılmayan isimdir. Olmaz. Marriage təkdədir. Bu isə cəmdədir. Olmaz. Honest people. People cəmdədir. Amma bir balaca problem bizdən ibarətdir. An artiklı var. Tək isimlərin qarşısında olur artikl. Cəm isimlərin qarşısında heç vaxt e və an artiklı olmaz. Çünki o birə bərabərdir. Bir insanlar deyə bilmərik. Deməli, 91-də cavabımız A variantı. Expensive jeans, bahalı jeans. Biz nə dedik? Birdən aşağı giydiyimiz geyimlər cəmdir. Və nəhayət 92-yə baxırıq. Xəbərimiz izdir, təkdədir. Təkdədirsə mən cəm çıxardıram. Yəni cəm istifadə edə bilmərəm. Yəni 5 variantlarını çıxartmış oldum. Okay. Reliable method, little pieces. Pieces gördüyünüz kimi cəmdədir. Of'la bağlanan hissede birinci tarafa bakırıq. Haberimiz ise tektedir. Demek ki ikini de çıxartmış olduq. Cevablarımızdan bize ne kaldı? Cevabımız C variantıdır. A large clothes shop. Diyeceksiniz ki, müəllimə, axı, clothes cəmdədir. Necə oldu? Biz ne dedik? Biz dedik ki, bu tipli cümlelerde biz nəticəyə baxırıq. A clothes shop. Geyimlerden söhbət gedmir. Neden söhbət gedir? Geniş, büyük geyim mağazasından söhbət gedir. Nəticə. Nəticə. Deməli, 3 doğrudur. Tasty cheese, dadlı peynir. Yes, 92-dən də cavabımız C variantıdır. Mütəmadi olaraq, yəni vaxt olduqca mən belə testlər paylaşacağım. Ümidvaram ki, köməyim dəydi. Oldu, uşaqlar. Hələlik gələn videolarda görüşənədək.